Rusiya prezidenti Vladimir Putin jurnalistlərlə ilin son görüşünü keçirib. Unikal xəbər verir ki, Rusiya lideri ilə görüş zamanı maraqlı anlar yaşanıb. Belə ki, Putinin sözcüsü prezidentə sual vermək istəyən jurnalistlərə qışqırmayaraq deyə səslənib. Bundan sonra isə Putin müdaxilə edərək jurnalistlərə qışqıra bilərsiniz deyib. Сейчас давайте не будем кричать, сейчас секундочку. Будем, будем кричить. Давай.